Milli Məclisin bu gün keçirilən iclasında peşəkar səviyyədə fəaliyyət göstərən medianın, jurnalistlərin silahlı qüvvələr haqqında məlumatlar yazmasına məhdudiyyətlər qoyulmasına etiraz edilib. APA-nın məlumatına görə, yenidən hazırlanan Azərbaycan Respublikasının silahlı qüvvələri haqqında qanun layihəsinin müzakirəsi zamanı çıxış edən deputat Qüdrət Həsən Quliyev bildirib ki, bu yanlış addımdır. O qeyd edib ki, ordudakı problemlər haqqında yazmadıqca o problemlər daha da artacaq. Əlbəttə, hər bir sir qorunmalıdır, onsuz da qorunur. Amma peşəkar fəaliyyət göstərən jurnalistlərə ordudan yazmağı qadağan etmək, məhdudlaşdırmaq düzgün deyil. Deputat Azay Quliyev də ordu üzərinə ictimai nəzarətin vacibliyini qeyd edib.